Özü də bir dəfə yox, 5 dəfə yox, 10 dəfə yox, həmişə oxuyuruq. Hər dəfə oxuyuruq və hər dəfə oxuyanda insan ondan feyiz alır. Qur'anın ecazkarlığıdır. Qur'anın möcüzələrindən biri də budur ki, yəni müxtəlif xalqlar tərəfindən, dilləri müxtəlif olan insanlar tərəfindən sevilir, əzizlənir və həmişə oxunur və öz təravəti həmişə də qoruyur, saxlayır və heç kəs də oxumaqdan yoruldum demir. Bəlkə oxuduqca ondan ləzzət tutarır. Allah bizi belə möminlərdən qərar versin. Buyurur Allah Teala Loqman surəsində mövzumuz tevhiddir. Allah Teala'nın sifətləri və tevhid. Tevhid bir şeydir ki, əgər tevhid olmasa heç bir şey yoxdur. Heç bir şey. Allah Teala'nı bir insan vahid bilməsə, əhəd bilməsə, ona şərik qoşsa, onun heç bir şeyi yoxdur. Misal üçün, bir nəfər namaz qılar. Namaz qılır və namaz qılanda namazın hansısa bir cüzvini, misal qunutunu, ya rükûsunu, ya səcdəsini, ya təkbirini, ya qiyamını, hər hansı bir cüzvü olursa, fərq edəməz. Laf bir hərfini belə, misal üçün, bələzlalinin kəlməsini, misal üçün. Başqasına göstərməkdən ötürü, özünü başqasına göstərməkdən ötürü onu ifadə eləsə, ya onu əncam çəksə, o namaz nə olacaq? Batıl olacaq, şübhəsiz. Elə o yerdə, haman o yerdə. Namazı kəsməli, namazı orada qoymalı yarımçılıq, çünki batıl olacaq. Və təzədən namazını nə etməlidir? Allaha xatir qılmalıdır. Əgər birdən davam eləsə, onun boynundan misal zöhr qılırsa, zöhr düşməz. Niyə görə? Tüm batıl. Eynən dəstəmaz kimi də, misal üçün bir adam namaz qılanda dəstəmazı batıl oldu. Dəstəmazı batıl oldu, nə eləməlidir? Namazı davam eləməlidir, xeyr. Namaz batıl oldu. Kəsəcək, gedib dəstəmazını alacaq, gəlib namazını başlamaq, təzədən qılacaq. Və tevhid olmasa, namaz batıl. Tevhid olmasa, həcc batıl. Bir adam həcc çəkir, durub buradan gedir həccə. Allahı nəzərdə tutmuyor bu adam. Bəlkə başqa bir şeyi nəzərdə tutur. Ki, mənə hacı desinlər, ya mənə hörmət eləsinlər, ya o qonşum görsün ki, o getdim, mən də getdim, misal üçün. Qardaşım gedir, mən də gedim, misal üçün. Dayım getdim, mən də gedim. Kənd cəmaatı getdim, bir dənə mən qaldım, gərək mən də gedim. Allah yoxdur nəzərdə. Bu adamın boynundan həccət-i İslam düşər, xeyr düşməz. Həcc batildir, kökündən batildir. Gərək o zəhmət çəksin, gələni, pul toplasın və həccə geçsin, Allaha xatir geçsin, həccət-i İslam onun boynundan düşsün. Ya başqa məsələ, xumus verir. Tamam, bu xumusu verirəm ki, o cəmaat görsün ki, mən xumus verdim, batildir, onun boynundan düşmədi. O qədər yenə də eləməlidir, xumus aydın verməlidir. Hər bir şeydir, hər bir şey. O cümlədən İmam Hüseyin Əleyhisselamın əzadarlığı. İmam Hüseyin Əleyhisselamın o 72 nəfər adamı var idi ya. Onlar bilirsiniz necə müxlis insanlar idi, müvəhhid insanlar idi. Onların boynunda bir zərrə haqqın nas yox idi. Bir zərrə, birinin boynunda, birinin haqqı olaydı, İmam Hüseyin onu qəbul edəməzdi ki. Bu məclis bu günə yaşamazdı ki. Orada ixlas olurdu, orada hər bir şey Allaha xatır olurdu. İmam Hüseyin Əleyhisselamın şəhadəti Allaha xatır olurdu. İmam Hüseyin Əleyhisselam Əlinin oğlu, Peyğəmbərin babası. O kişinin oğlu ki, gəldi müharibələrin birində, o məlunlardan biri, pəhləvanlardan biri ilə vuruşmuşdu, istədi başını kəsin. Allahın əmridir, öldürməli olur. O, Həzrətə nalayiq hərəkət elədi, ağa su baxdı. Ağa durdayıqa çıxdı ki,
Getdi bir qədər dolanandan sonra gəldi. O adam soruşdu ondan ki, niyə görə kəsmən gəlmədiniz? Dedi, axı sən məni əsəbləşdirdin, mən sənin başımı Allaha xatır kəsəm. Allaha görə edirəm bu işi. Sən məni əsəbləşdirdin, orada mənim əsəbim şərik olardı o işə. Allaha xatır olmaz. Yəni bu qədər Allah Teala'nın ixlasını gözləyən insanlardır bunlar. Ağa İmam Hüseyin Aleyhisselam'ın hərəkatı Aşuranın günü bütün hamısı tevhid idi, tevhid-i əf'ali idi, tevhid-i sıfatı idi. Hər bir şey orada cəm olmuş. Tevhid mühüm məsələdir. İndi bir nəfər adam Allah'a xatır gəlmir. Allah'a xatır İmam Hüseynin əzasında iştirak edəmir. Qürbətən illallah olmayan kişi, bəlkə başqa fikrə gələr. Batildir, əzadan feyz aparmaz. Tevhid olmasa hiçbir şey yoxdur. Hiçbir şey yoxdur. Və odur ki, insan gərək müvəhhid olsun, Allaha xatır olsun. Hər bir şeyi muxlisanə olsun. Allah'ın yalnız Allah'ı linəsin nəzərdə tutsun. Ağa Resulullah buyurur ki, hər kəs 40 gün Allaha xatır yaşayar. 40 gün. Nə qədər günlərimiz var bizim? 365 gündür də, 355 burası tarix olmuşsa 365 gün bir ilimizdir. Onu görürsən bir adam 80 il yaşayır, 90 il yaşayır. Nə qədər onda bizim günlərimiz hesab olar. Bunun 40 gününü Allaha görə yaşayır insan, Peyğəmbər buyurur. 40 gün insan Allaha görə yaşasa, Allah Təbarəkə və Teala onun qəlbində hikmət çeşmələri yaradar. Və o çeşmələr fəvvarə verib onun dilinin üstündən cari olar. Danışanda hikmət danışar. Hər bir şey hikmət olar. Hikmət üstünədir. Allah Teala Kur'an-ı Kerim'de buyurur ki, salavat zikredin. Buyurur ki, ve men yu'til hikmete men yaşar. Allah herkese hikmet verirse verir. Hikmet istese verir. Ama ve men yu'tel hikmete, her bir kese ki Allah buyurur hikmet verildi, verdi Allah ona hikmeti, fakat utiye hayran kasira. Ona çoxlu xeyirlər verildi, yaxşılıqlar verildi. Və ma yəzzəkkəru illa ulul əlbab. Bunu düşünməz məgər ağıl sahiblər. Bəs hikmət zahir olar bunun dilinmişlər. Hikmət əhli olar o adam. Danışanda şirin danışar, qəşəng danışar, səbəbli danışar, səbəbsiz danışmaz, yersiz danışmaz, hər bir şeyi öz yerində qoyar, düzgün qoyar, bu cür olmalı. Hikmət əhli olar o adam. Odur ki, insan gərək müvəhhid olsun. Və Allah Təbarəkə və Teala da 124 min Peyğəmbəri elə bundan ötürü seçildi. 124 min Peyğəmbəri gəlin Qur'an-ı Kerim ən sadiq kitabdır da, elə deyil. Sadiq-rat kitab nədir? Qur'andır. Gəlin Qur'an-ı Kerimə baxaq. Gedək Tovrata baxaq. Gedək İncilə baxaq. Hamısı, bütün Peyğəmbərlərin ki, əhvalatları nəql olunur, hamısı nə deyirlər? Ki, aycama, deyir, la ilahe illallah, müvəhhid ol, tevhidçi ol. Allaha şərik qərar vermiyor. Və Allah Teala da Qur'an-ı Kerim'də müvəhhid insanları, təmiz doğru insanları ki, imanlarını şirklə alında eləməyirlər, onları ki, şirkə zərbələr yol verməyirlər, o insanları Allah Təbarəkə və Teala buyurur ki, bunlar mənim muxləs bəndələrimdir. Muxlis yox, muxləs bəndələrimdir. Yəni, bunları mən xalis seçmişəm özümdən ötürü. Bunlar seçilirdi. Daha onlara şeytan da yaxın gedə bilmir.
Şeytan dedi ki, لَاُغْوِيَنَّهُمْ اَجْمَعِينَ اِلَّا اِبَادَكَ الْمُخْلَسِينَ. Hamısını aldıracağım, bu insanların hamısını aldıracağım. Yalnız sənin o müxləs bəndələrin ki vardı ki, sən özün üçün seçmişsən onları yaxın edəm. Şeytanın onlara qarşı bir yolu yoxdur. Salavat zikri. Bəs indi oxuyan ayətdir. Allah Teala buyurur: وَلَئِنْ سَأَلْتَهُمْ مَنْ خَلَقَ السَّمَاوَاتِ وَالْأَرْضَ لَيَقُولُنَّ اللَّهُ قُلِ الْحَمْدُ لِلَّهِ بَلْ أَكْثَرُهُمْ لَا يَعْلَمُونَ. Loğman surəsinin 25-ci ayəsi və ondan sonraki ayə. Ey Peyğəmbər, əgər sən müşriklərdən soruşsan ki, göyləri və yeri kim yaradır? Onlar əlbəttə yəqinən deyəcəklər ki, Allah yaradıldı. Qur'anın bu surəsində, Loğman surəsində, bir Ənkəbut surəsində də buna bir oxşar ayə vardı. Zümər surəsində də buna oxşar, Zuxrifdə də vardı buna oxşar bir ayə. Yəni, bu ayələrin hamısının məfhumundan bu anlaşılır ki, müşriklər Allah Təbarəkə və Teala'nın varlığına, vücuduna qaildirlər. Müşriklər bu şeyə qaildirlər, bəli, Allah var. Müşriklər hətta Allah Təbarəkə və Teala'nın xaliqiyyətinə qaildirlər bu ayəni buyurduğunda. Çünki Allah buyurur ki, ey Peyğəmbər, sən əgər soruşsan müşriklərdən ki, göyləri və yeri kim yaradıbdı, onlar yəqinən və yəqinən əlbəttə deyəcəklər, 3 dənə təkid. Yəqinən və yəqinən, hətmən deyəcəklər ki, Allah yaradıbdı. Bəs Allah Teala'nın xaliqiyyətinə də qaildirlər. Əqidələri budur ki, yaradan yalnız Allahdır, müşriklər. Və xilafı ki, Marksizm, Leninizm. Bu Marksizm, Leninizm ideyası vardır ki, nədir o? Ateizm əqidəsi, o ateizm əqidəsi bir cürə əqidədir ki, Allah onlara rəhmət eləsin. Bir cürə əqidə idi haman o əqidə ki, deyirəm, Subhanallah, dünyaya baxaq. Onlar gəlib, bu kəndləri işğal eləmişdilər. Alimlərimizi, Qur'an oxuyanlarımızı aparıb öldürdülər. Allah onlara rəhmət eləsin. Ruhlarına səlavat olsun. Həman bu məscidin mənbərini yandırdılar. Bu məscidin mənbərini yandırdılar. Buranı bağladılar, uşaq bağçası elədilər, nə bilim, tikiş yer elədilər. Bax, buranı. Həman bu yerdə indi onlara lənət oxunur. Elhamdülillah, çox şükürlər olsun. Bəli, o Leninizm, Marksizm ki vardı, onlar Allah Teala'nın varlığını inkar edirdilər. Onlar o müşriklərdən də pisiydi. Onlar zindiqdilər, zindiq. Şəriətdə onlara zindiq deyilər. Yəni Allah Teala'nın varlığını, vücudunu, vacibəl vücudu inkar edirlər. İndi bu Allah Teala'nın xaliqiyyətinə aid olan ayədir. Çünki Allah Təbarəkə və Teala göyləri yaradır. Yeri yaradıldı. Yer çox böyükdür. Neçə min kvadratdır yer kürəsi. Sonra yer kimi nə qədər planetlər var. 7 dənə sayırlar, 8 sayırlar, 9 sayırlar planetlər. Bir gün olur 9 dənə. Bəzilər deyil, daha çox deyil. Ki bunların hamısının peyki var, ay var, başqa yerlərin misalı. Bir planet var, onun 4 dənə peyki var, 4 dənə ay var övrəsində misal üçün. Bunlar hamısı günəşin ətrafına hərlənirlər. Bu planetlər yer kürəsi də onlarla birlikdə. Günəş bir şeydir ki, odlu, alovlu bir kürədir
kürlədik, oldu, oldu, onda vulkanlar püskürür. Neçə kilometrlərlə vulkanlar püskürür, ondan ateş, işıq, enerji var. O sürətlə dünyanın hərəkətdədir və bu yer yolu dövrəsində, o planetlərində, Marsda, Saturn'da, Venerada, hamısı onun dövrəsində bir hərəkətdədirlər, gedirlər. Və Allah Teala ulduzlar yaradır. Bu ulduzlar, bu günləri elm deyir ki, o ulduzların bir çoxları elə özləri hər biri bir dənə sistemdir, günəş sistemi. Onların da planetləri var. Onların da dövrəsində dolananlar. Onların bəziləri günəşdən böyükdür. Hansı ki, günəş neçə dəfə, neçə min dəfə yer kürəsindən böyükdür. Onların bəziləri günəşdən də böyükdür. Özü də bu ulduzların sayı hardasa milyardlardır, milyard. 1 milyard yox, 100 milyard var. Allah bunları yaradırdı. Hələ bu səmanın içindədir. Daha harada nə yaradırdı, neylikdir, o onun öz elmidir. Biz bilmərik onları. Amma Allah yaradandır, xaliqdir. Və o cümlədən bizi də Allah neylikdir, yaradırdı. Bir yeri yaradı və bizi Allah Teala yaradır. O əzəmətdir. Pərverdigar bunların hamısını xəlq edirdi. Xaliq, yeganə kimdir? Allahdır. İndi ki, belə oldu. Yeganə xaliq Allahdır. Onda həmd sənə kimə olunmalıdır? Sitayiş kimə olunmalıdır? Məni yaradana sitayiş eləməliyəm də, nəinki qeyrisinə? Əgər mən öz yaratdığımı, o kəsi ki, məni yaradıbdı, onu qoyum kənara, gedim başqasına sitayiş edeyim, təşəkkür edeyim, bu ayam məni yaradana qarşı zülüm deyil. Zülüm qəbihdir, şirkidir, böyük günahdır, bağışlanmayan bir şeydir. Quran-ı Kerimdə Allah Teala buyurur ki, İnnəllâhə lâ yəğfiru ən yüşrəkə bih. Allah bağışlamır ona şərik qərar verməkliyi. Və yəğfiru ma'dûnə zalik. Ondan sıvay şeyləri bağışlayır Allah Teala. Amma ona şərik qərar verməkliyi bağışlamır. O yaxşı şeydir. O əzəmətdə pərverdigar ki, səni yaradırdı, sənə ruzi verir, sənə bir şeylər verirdi ki, onların misli bərabəri yoxdur, qiyməti yoxdur. Bunların müqabilində sən Allaha şükür eləyəsən, yoxsa nə eləyəsən? Gedib ona şərik qərar verərsən. Hadi bax da, birinin gözü ağlayanda bilir ki, gözün nə qiyməti vardır. Yaşlıların gözü zəifləyəndə bilir ki, gözün görməkliyinin nə qədər qiyməti var idi. Ya misal üçün birinin əlində bir problem oldu, misal üçün sınır, ya bir şey olur, görürsən, əzilir. Onda bilir ki, əl nə deməkdir? Əlin qiymətinə. Ya birinin qulağında bir problem olur, görürsən, aparat yapılan bəzi şeylərdən istifa. Onda bilir ki, qulaq nə deməkdir? Ondan öndə insanın ayaqları, ayaqlar nə qədər yaş olur olsun, nə olur olsun, insan öz işini görür, gedir, gəlir, sayın, söyləyin, qılanın işini görür. Amma ayaq düşdü nə olur? Ya oğula, ya qıza, ya qardaşa, ya bacıya, ona, buna ehtiyac olur. Və bunların qiyməti qiymətsizdir. Bunlar heç bir şeylə mübahisə olan bir şeydir. Bu nemətlərdir ki, Allah mənə verir. Və mən bunların müqabilində Allaha şükür eləməliyim. Hasan mən ayağıma görə şükür eləməliyim. Sizdə işim yoxdur, özümlə. Hasan mən ayağıma görə şükür eləmişəm. Nə qədər pis bəndəyəm mən. Nə gözəl Allahdır o, al qeybərindən bu vaxta qədər. Səbr edin, dözün mənim naşükürlüyümə.
Hansı əza və üzvümə görə mən Allaha dedim, Allah sənə şükür olsun, sən mənə bunu vermədin. Davamiyyətli vermişsin. Nə qədər pis bəndəyəm mən. Nə gözəl Allahdır o. Hələ də ənamə edir, hələ də quvvə verir, hələ də idarə eləməkdən ötürü quvvə verir. Bəs bunların hamısını yaradan Allahdır. Mənə lazımdır ki, ən insaf və mürüvvət kimə müraciət eləşəm? Sadə bir dənə misal verim sənə. Mən gəlmişəm, siz iki yoldaşsınız, dayanmışsınız. Mən gəlmişəm, sənə deyirəm ki, mənim pulum yoxdur, mənə 5 manat verir. Sən də çıxardın, mənə 5 manat verirsən. Mən sənə yox, o birisi yolun o tərəfində dayanana qayıb deyirəm ki, çox sağ ol, təşəkkür edirəm, çıxıb gedirəm. Bu nə deməkdir? Sənə qarşı ədəbsizlik, kobudluq, nə desən yaxşardır. Elə deyil. İndi Allah mənə ruzu verir, Allah mənə hər şey verir, məni yaradırdı, hər şey verirdi və mən gedirəm bir dənə taxtadan yonulmuş bir şeyə sitayiş edirəm ki, bu mənə Allah yanında şəfaət edəcək. Nə qədər kobudluqda Allaha qarşı, nə qədər sürünüdür. Ona görə Allah buyurur ki, وَلَئِنْ سَأَلْتَهُمْ مَنْ خَلَقَ السَّمَاوَاتِ وَالْأَرْضَ لَيَقُولَنَّ اللّٰهُ Əgər soruşsan sən onlardan ki, yer göyləri və yeri yaradan kimdir? Əlbəttə yəqinən deyəcəklər ki, Allahdır. Onda de ey Peyğəmbər, Qulilhamdülillah. Onda deyilən, həmd Allaha məxsusdur. Niyə görə gedib başqalarda siz həmd edirsiniz? Bunların hamısını ki sizə verən Allahdır, niyə gedib taxta parçasına, daş parçasına, nə bilim nəyə, filana səcdə edirsiniz? Allaha səcdə eləmək lazımdır, Allaha şükr eləmək lazımdır. Bəl əksərhum la ya'lamun. Amma bunların hamısı bəlkə bilmirlər, düşünmürlər bunlar. Bu Allah Təbarəkə və Teala'nın xaliqiyyəti. Sonraki ayət Allah Teala'nın malikiyyətindən bəhs edir. Buyurur, Lillahi ma fis-semavati vel-ard, innallaha huvel-ganiyyul hamid. Göylərdə və yerdə nə varsa, göy və yerlər də onu ilə bahəm. Hamısı Allaha məxsusdur. Yerdə olan şeylər, insanlar, hər bir şey, hamısı Allaha məxsusdur. İndi bir nəfərin bir şeyə sahib ola bilər. Misal üçün, bəziləri görürsən, maşını var, evi var, eşiyi var, övladı var, aləqat var, uşaq var, pulu var, vəzifə var. Bunlara insan sahib düşür. Yoxdur. Amma həqiqətdə bunlar kimindir? Allaha. Allaha məxsusdur. Əgər bizim bu günləri mən düşün öləm, mənim əynimdən bu əmanı çıxardır, yerinə bir dənə kəfənə düşüb aparıb dəfn edəcəkdir. Mənim olsaydı bunu məndən çıxarda bilməzdim. Hələ mən özüm mənim deyiləm. Mən yoxdur aləmi ilahiyyədə. Mən yoxdur. Allah rəhmət eləsin, Füzuli nə deyir? Deyir ki, canı canan diləmiş verməmək olmaz eydir. Nə niza eyləyəlim ol, nə sənindir, nə mənim. Bu canı canan diliyir, onu verməmək olmaz, nə vuruşacaq biz? O can nə mənimdir, nə sənin. O vermişdi, o da alır, öz malıdır. İndi zamanı ki, mən özüm olunam. İnna lillah və inna ileyhi raciun. Məbdəmiz oradan, qaydacağımız ora. İndi ki, mən ondanam, onun tərəfinə qaydacağam, daha mənim burada nəyim vardır, hər şey onun yoxdur. Hər şey onundur. İndi bu dünyada biz keçinmək üçün bu şeyləri ki, Allah bizə verir, yetirir ki, bunlar hamısı ərəyi olan şeylərdir. Ölən kimi bunlar hamısı başqasınındır, oğlundur, qızındır. Necə ki, ata öldü, onun malı mənə qaldı, mən də öləndən
O bu aparacaq, onları işləyəcək. Və bu dünya budur. İndi nə göylərdə var, nə yerdə var, göyün özü, yerin özü, hamısı kimindir? Allah. Bəs malik-i mutlaq kimdir? Allahdır. Qalanların hamısının nəyi varsa ərəyidir. Müvəqqətidir. Özümüzün deyil. Bəs lillahi ma fis-səmavati vəl-ərz. Göylərdə və yerlərdə olan Allaha məxsusdur. İndi bir xaliqi ki, bir kəsi ki, onun xaliqiyyəti sabitdir. Yaradan odur. Göyü o yaradır, yeri o yaradır. Nə var o yaradır, bizi o yaradır. Hər bir şey onun yaradır. Əgər insan bir şey düzəldirsə, onun əsli Allah tərəfindəndir. Allah ölənlərimizi rəhmət eləsin. Yadıma bir hadisə düşdü. Bir günləri oturub, Rusun vaxtı idi. Vremya, o xəbərlər proqramı var idi, Moskvadan verirdilər. Bir raket atmışdılar göyə, Sovet hökuməti bir raket bırakmışdı göyə. Ona baxırdıq ki, onun o konuşturum türüsünü göstərirdilər, uçmağını göstərirdilər. Atam da oturmuşdu, mən də oturmuşdum. Baxırdıq ona, birdən mən qayıtdım, dedim ki, bəs, Hacı, görürsən, necə kəlli başlar var, necə alimlər var, nələr işlərdirlər, bunlar gör, harqa bax. Bax, belə baxdı mənə, qayıtdı, dedi ki, onu yaradan, o başı yaradanırsan, dedilər ki, gör, nələr yaradır. Hər şey ona qayıdır. Musabbibul əsbabdir Allah təbarəkə və teala. Səbəbləri səbəb edən Allahdır. İllətləri illət edən Allahdır. Odur səbəb verib ona ki, o bais olub o şeyə və illa səbəb verməsəydi, ona bais ola bilməzik. Milyonla eləsinə deyim var. Onlar niyə eləyədir? O eləyir. Çünki ona verən Allahdır. O yolu göstərən, onun üçün rüşd atan, hidayət edən Allahdır. Bəs hər şeyin qaydacağı yenə də Allah təbarəkə və tealadır. Salavat. Bəs indiki xaliqi mütləq Allahdır və indiki maliki mütləq Allahdır. Bir kəsi ki, həm xaliqdir, həm malikdir. Ondan nə çıxar? Ondan tərbiyə vermək çıxar. Rübubiyyət də ondan əlaqədar. Bax, misal üçün bir adamı, bila təşbih, indi mən bunu daha asan yoldan başa salmaq istəyirəm, üzr istəyirəm bu ifadələrimə görə. Bir nəfərin həyətində qoyunu var, ya misal üçün toyuğu var, misal üçün qücüdür, ya qarnıcı var, belə bir şey. Ona sahibdir də, elə döyür. O qoyunun ələfinə, suyuna, yatmağına, istiliyinə, o toyuğun yumurtasına, qoyunun cücə çıxartmağına, o qoyunun bala verməyinə, süt verməyinə qonşu gəlib baxacaq, yoxsa insan özü? Şübhə yoxdur ki, insan özü baxmalıdır, sən sahibsən də, elədir. Demək, sən onun nəyisən, tərbiyə verəlisən. Onu nə vaxt otarmaq lazımdır, harada otarmaq lazımdır, necə bəsləmək lazımdır, hamı sənin. Qonşu gəlir, sənin parnikini, katolunu yandırmayacaq, üstünü örtüb, portikalarını açıb bağlamayacaq. Sən özün eləməlisən, sən ona özün baxmalısan, dərmanını, planını və sən nə sən? Rəbdirsən ondan ötürü. İndi, Allah bizi yaradır, deyir. Allah Teala yaradır. Yaradan kimdir? Dedik Allah. Elə deyil. Malik kimdir? Allah. Sahibimiz kimdir? Allah. Bəs bizə kim tərbiyə edəcək? Allah. Bəs tovhid-i xaliqiyyət, tovhid-i maliciyyət, tovhid-i rübubiyyət bu iki dənə ayədən hasıl olan bu deyil. İndi bir nəfərik, bir kəsik ki, həm xaliqdir, həm malikdir, həm Rəbbidir, o kəsin nəyəsə ehtiyacı olan huvəl qaniydir. O qanidir, ehtiyacsızdır. Onun için buyurur.
Buyurur, İnnallâhe huvel ganiyyul hamid. Allah Teala ganidir ve hamiddir. Şükür olunan kimseler, ona şükür olunmalıdır. Salavat olsun. Bu ayələrin ardı var deyil. Mən çox arzu edərdim ki, hamısını oxuyum sizdən ötürü, amma baxıb görürəm vaxtımız. Amma bir neçə kəlmə İmam Hüseyin əleyhissalamdan demək istəyirəm. O az qalan vaxtımızı Ağa Əbi Əbdillah əleyhissalamdan, Baqidən xəzalət çəkilər ki, ondan ara qalmaq lazımdır. Həzrəti Əbi Əbdillah əleyhissalama o əziyyətlər ki, olunmalıdır, oldu. İstər cismanə əziyyət, qılınc, ox yarası, nizə yarası. Amma bunlardan da daha dəhşətlisi, Ağa Əbi Əbdillah əleyhissalama dəyən mənəvi zərbələr idi. Misal üçün, Əli Əkbər əleyhissalamın şəhadəti asad deyil. Bir bala idi ki, Peyğəmbərə oxşayan, bir bala idi ki, hamının əzizi olar, o oğul tikə-tikə əlinin üstündə götürüb gələsən xeymələrə. Bu asad deyil, çox ağır bir şeydir. Çox ağır bir şeydir. Əbəlfəzlin şəhadəti, Əl-Yəsqərin şəhadəti, hamı ağır zərbələrdir Ağa Əbi Əbdillah əleyhissalama. Lillahi təbarəkə və təala rizan de qəzalik deyib durmuşdu ayaq üstündə İmam Hüseyin. Heç kəs dura bilməzdi, heç kəs dayana bilməzdi, heç kəs dözə bilməzdi. Heç kəs iddia eləməsin. Heç kəs buna dözə bilməzdi. Ona Resulullah idi dözürdü ki, razı olmuşdu bu işə. Xanım Fatıma-i Zəhra dözürdü ki, razı olmuşdu bu işə. Əli əleyhissalam idi ki, imza koymuşdu bu işdən ötürü ki, kəlme-i tevhidiyyə üzərində yaşansın deyə Hüseynimizi fəda edilmiş və yar-ı ənsarını fəda edilmiş. O cümlədən də biri İmam Hüseyin əleyhissalamın əzizi ki, ağanın qəlbini sındırdı. Ağanın qəlbi belə sındı ki, bütün möminlərin qəlbi sındı. O Qasım'ın şəhadəti ilə İmam Həsən babası. Gəldilər, 14 sinni var idi tarixə görə. Məşhur budur ki, 14 sinni var idi. Gəldi dayandı Ağa Əbi Əbdillah əleyhissalamın qarşısında ərz elədi ki, Əbuzan sənə qurban olun, icazə ver gedin meydana. Bir nazik, nəzik millətin halinde Qasım'ın baxdı ona İmam Hüseyin əleyhissalam ne olur, yox, sən gel olsun, mənim üçün Quran oxuyarsın. Ağladı Qasım. Düşdü İmam Hüseynin qədəmlərinə, o cürə ki, məqtəl şüşəlidə yazır, mən onu nəql edirəm. Düşdü İmam Hüseynin ayaqlarına, öpür. Həzrət istəyir, qaldırsın, onu götürsün, aman eləmə, öpür, əl çəkdir. Axı Həzrət dedi, abala dayan görüm, qaldırdı onu. Niyə belə edirsən? Dedi, atam mənə vəsiyyət edir. Bu da məktubu çıxartdı, göstərdi. Ki, oğul Qasım bir vaxtlar əmrimi düşlər, Kərbəlada, məbada. Onu get, ondan sonra yaşayasan sən, onun qarşısında şəhid olsan. Bilirəm sənə icazə verməyəcək. İcazə verməyən surətdə düş onun qədəmlərini, öpkünə o qədər ki, ta sənə icazə verir. Ağa aldı, öpdü, məktubu qoydu gözünün içine, dedi, sənə fəda olurum, qardaş, kəsən. Qasım'ın belim bağladı. Qollarım bağladı. Əmmaməsin düşdü, o cürə ki, rivayət olunur. 2 dənə təhtül-hələk çıxartdı Əmmamədən. Onlarla Həzrətin üzün bağladı, boynun bağladı. Fəqət bir gözləri qalsın ki, toz olmasın Qasım'ın üzünsün. Verdi qılıncı ona dedi, oğlum get. Qasım səvar oldu. Baxmayaraq yaşı azdı. Amma çox
dinirdi. Böyük pəhləvanlarla mübarizəyə çıxdı. Əzrəq Şami kimi Allah Əzrəqə lənət eləsin. Əvvəl 4 oğlunu cəhənnəmə vasil elədi, sonra Əzrəqə dözdü. Yazırlar, məktəb sahibləri yazırlar ki, Əmir-əl-Müminin Xeybərdən mərhəbi necə bölmüşdüsə, Əzrəqi elənciyle böldü, qalsın. Sonra mübariz istedi, gələn olmadı, özünü vurdu dəryayı ləşkərə. Bir qədər mübarizə apardı, susuzluq, havanın istisi və dəmirin ağırlığı Qasımı qüvvədən salıb, o məlumlar Qasımı vurdular. İmam Hüseyin əleyhissalam bir vaxt eşitdi ki, Qasım fəryad elədi. Əbu Can, gəlmədi, qurtar buradan. İmam Hüseyin əleyhissalam gəlir, o məlumlar Qasımı koydular, atlarına yaxatdılar. O lətifədən, işsəbədən pare oldu. Həmidin Müslüm deyil. Gördüm İmam Hüseyin əleyhissalam gəldi, kucağladı Qasımı, kaldırdı bastı sinesine dedi ki, balam Qasım, əmun üçün çox çətin oldu. Beni köməyə çağırdım, ben senin köməyinə yetişə bilmədim. Ve İmam Hüseyin əleyhissalam onu aparırdı, Həbibin Müslüm deyil, Qasımın ayaqları yerine sürülür. Allahu la'netullah ve aleyhi zalimin. Ve seya'lamüllezine zalamu eyyem galabihim ve galibun. Allahümme inna nes'aluka